Aya ne olur? Niye bir kef görsen? He, işte kadın Ali, başımıza iş gelir. Niye aya ne olur? Demel pazarı ettik, ben atalım. Bana koyunları yatağa falan ne miner? Neyse, kıyılam gittik, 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 akşama düştük ama hele çadır kurduk, hele orada yatmak istedik, alnına bir şey geldi. Yedim atın kulağın bir kesir. Sen de iş sanmıyorsun, ha? Aha. He, ne aha? Mən də təsadüfən axşam atın qulağını kəsmişəm ki, səhər duranda qarışdırmayaq. O da durduq ki, atın ikisi də qulağı kəsildi. Məcbur qarışdırdıq, mindik. Ooo, bəs sonra neynədi? Beş tədir, ikinci günüydü. Yenə axşama düşdü, yenə çadırları qurduq. Yenə atımız dəyişik düşməsin deyəm. Atın bu səhər qoyruğunu kəsdim ki, yəni dəyişik düşməsin. Valla, mən xəbərim olmayıb ki, bu atın quyruğunu kəsir. Mən də atın quyruğunu kəsmişəm ki, səhər duranda qarışıq salmayaq. O da səhər durdum ki, atın quyruğu ikisi də kəsir. Və sonra? Sonrası oldu ki, bilmədim nə edim ki, atları səhv salmayaq. Elə atı zadı və yəqin birini kəsmək istəyirdim. Hüseymurun ağına bir şey gəldi. Nə gəldi Hüseymurun ağına? Dedim, ay Nadir, bu atlar yatağa çatana kimi kəsilə-kəsilə bir yeri qalmayacaq. Dedim, ay qardaş, ən yaxşısı odur ki, sən ağ atı götür, mən də qara atı. Nə?